Dəyərli dostlar, hörmətli izləyicilər, iki ailəyə yararlı, geniş həyət, yəni sahəyə malik belə bir əla həyət evi çəkib təqdim edirəm. Qapısının ağzındakı asfalt yolda təqdimatın irəliləyən dəqiqələrində tüm məlumatları nəzərinizə çatdıracağam. Hündür altısı mövcuddur. Bu vəziyyətdə alt hissəsi qaraj kimi nəzərdə tutulub. Sadəcə siz döşəmə bütünlüyü ilə beton və istipoldur. Mərtəbə arası da monolit betondur. O hissə istipoldur. Yüngül təmir işlərinə ehtiyacı var. Təmir elətdirib istifadəyə verə bilərsiniz. Qapısının ağzındakı asfalt yoldur. Baxın, belə bir geniş asfalt küçənin kənarında yerləşir. Qiyməti də cəmi 97 min manatdır. Sənədi isə kupça çıxarış tam mülkiyyətdir. Evin və torpağın çıxarışı var. Baxın, həyətin tam etlənmiş hissəsinə yön verilib. Trap qoyulub ağız sularının axıntısı üçün. İlk mərtəbə bütünlüyü ilə istipoldur. İstipolun xəttləri, kollektor sistemi orada yığılıb. Görürsüz, kombi aparatı orada qoyulacaq. Qoşa kubiklə tikilib əvvəldən axıracan birinci bu heç, bura onsuz da betondur. Mərtəbə arası monolit betondur və ikinci mərtəbənin yekunda beton kəmər atılıb. Görürsüz, deməli tavan hündürlüyü 3,80 falan var, 4 metrə yaxın var. Təmir etdikdən sonra rahat şəkildə deməli boy əl verəcək yaşamaq üçün. Belə bir alt hissə mövcuddur. Əgər təmir etməsəz rahat şəkildə iki maşın bu qaraja daxil ola bilər. Tam yaşayışlı bir ərazidə dəyərli dostlar, Masazırda 142 və 569 nömrəli marşrut xətlərinə yaxın məsafədə yerləşir. 142 20 Yanvar metro stansiyasına, 569 isə deməli Avtovağzal metro stansiyasına hərəkət edir. Qazın suyun işığın fasiləsiz olduğu mərkəz kanalizasiyanın fəaliyyət göstərdiyi bir ərazidir. Bu evdən 2 dənə idi, o artıq satıldı. Bu qalır. Deməli daxil oluruq evə, görürsüz, qranit olan yerlərin hər biri buradadır. İstipoldur eyni qaydada. Sağda yerləşir mətbəx sahəsi. Davam etdikdə burada yerləşir hamam otağı. Əlavə avadanlıqlar var ki, onlar çıxarılacaq. Burada yerləşir yataq otaqlarından biri. Burada istipoldur, ümumiyyətlə radiatora alınmayacaq. Burada yerləşir növbəti. Deməli belə bir yataq otağı. Son olaraq da qonaq otağını sizə göstərim. Qiymət 97 min manatdır. Alıcılara endirim olunacaq dəyərli dostlar. Çox səliqəli, ürəkaçan təmirə sahibdir. Masazırda 569 və 142 nömrəli marşrut yollarının üzərində. Qiymət 97 mində evin və torpağın çıxarışı var. 2 ailəyə yararlı, 6 otağa yararlı bir evdir. Sağ olun dəyərli dostlar. Hələlik növbət təqdimatlarda görüşərik.